Azərbaycanın 27 il işğalda qalan torpaqlarında törədilən bu cür böyük miqyasda dağıntı faktını, vandal mənzərəni dünya bəlkə də son 100 ildə görməyib. Millətvəkili Mahir Abbaszadə deyir ki, ermənilərin şuurlu və məqsədyönlü şəkildə yaratdığı bu acınacaqlı vəziyyətə beynəlxalq təşkilatlar biganə qalmamalıdır. Bu ərazilərdə aparılan vandal hərəkətləri dünyada bəlkə də tək-tək hadisələr olaraq onlar da müqayisə olunsun. Bilirsiniz ki, möhtərəm cənab prezidentin rəhbərliyi ilə artıq komissiya fəaliyyət göstərir və bu komissiya Azərbaycana dəymiş maddi mənəvi istən tutmuş bütün təbii sərvətlərə, insanların yaşayış məskənlərinə, sosial infrastruktur sahələrinə, bütün bizim təbii maddi və mənəvi sərvətlərimizə dəymiş ziyanlarla bağlı hesablamalar aparılır və mən hesab edirəm ki, bu ziyanlar təbii ki, qiymətləndirərək beynəlxalq təşkilatlar qarşısına qaldırılaraq beynəlxalq təşkilatlar da bu məsələlərə biganə qalmamalıdır. Azərbaycanın haqq səsinə səs verməlidir. Hazırda Azərbaycan dövlətinin qarşısında azad edilmiş torpaqların bərpası kimi tarixi missiya dayanır. Artıq bu istiqamətdə ilkin addımlar atılmaqdadır. Bu addımlar içərisində biz Tərtərdən su qovşana çəkilən şose yolunu, eyni zamanda Füzulidən Hadrutu keçərək Şuşa şəhərinə çəkilməkdə olan yol infrastrukturunu, eyni zamanda bugün Şuşada Azərişığın, Azərqazın, Azəryol servisin apardığı işlər nəticəsində artıq həyatın yavaş-yavaş bərpa olması nümunələrini göstərə bilər. Bu həyatın yenidən bərpa olunması və işğaldan azad olan ərazilərin bərpa edilməsi ilə bağlı Azərbaycan dövləti qonşu dövlətləri, xüsusilə bizə dost olan dövlətlərin iqtisadi potensialından istifadə etməklə bağlı artıq ilkin addımları atmışdır. Bilirsiniz ki, Şuşaya çəkilən yolla bağlı Türkiyə şirkətləri artıq fəaliyyət göstərməkdədir və eyni zamanda İtaliya şirkətlərinin də bu işlərdə yaxından iştirak etməsi yaxın vaxtlarda təmin ediləcəkdir. Yəni bütün bunlar Azərbaycanın işğal altında olan ərazilərin bərpası ilə bağlı həm də bir beynəlxalq təcrübəni ortaya qoyur ki, biz təkcə bu ərazilərin bərpa olunmasına bağlı təkcə öz təcrübəmiz yox. Beynəlxalq dövlətlərin güc mərkəzlərinin də Azərbaycana dost olan dövlətlərin də təcrübəsindən yararlanaraq oradakı həyatı bərpa etmək və oralarda yaşayan insanları yenidən öz ata-baba yurtlarına qayıtmaq, özlərinin doğulub boya başa çatdığı yerlərə qaytarmaq üçün bir missiyamız var və Azərbaycan dövlətinin mənə elə deyək ki, güclü qüvvəsi sayəsində biz qarşıdakı vaxtlarda bütün bunlara nail ola biləcəyik.